Master of Public Administration, Kamala Aghazada. Mən Kamala Aghazadə, 2018-2022-ci illərdə Prezident Yanda Dövlət Dərəkçi Akademiyasında politologiya üzrə bakalavr təhsil almışam. Təhsilimi tamamladıqdan sonra dövlət təqaüdü qazanaraq İngiltərənin Birmingham Universitetində dövlət dərətməsi ixtisasında magistr filosofiya üzrə təhsilimi tamamlamışam. Əsas məqsədim təbii ki, ölkəyə qayıdaraq öz cəmiyyətmə və ölkəmə öyrəndiyim bilikləri tətbiq etməklə töhfə verməkdir. İkincildə dövlət təqaüdçü adını qazandıqdan sonra cənab nazir Emin Əmrullayevlə məhz bu zalda iclasımız olmuşdu, görüşümüz olmuşdu. 2 il sonra isə mən bu müəssisəyə əməkdaş olaraq qayıtdım. Hal-hazırda strateji planlaşdırma və icraiyyə nəzarət şöbəsinin hesabat vermə və icraiyyə nəzarət sektorunda mütəxəssis vəzifəsində çalışıram. Birmingham Universitetində dövlət dərətməsi ixtisası istiqamətində təhsil aldığım dönəmdə strateji menecment fənni çərçivəsində öyrəndiyim bilik və bacarıqları hal-hazırda işimdə tətbiq etməyə çalışıram. İşdən əlavə asudə vaxtlarımı daha səmərəli keçirmək üçün bir çox hobilərlə məşğul oluram. Məsələn, siyasət və diplomatiya mövzularında daha çox xarici ədəbiyyatlar mütaliə edirəm. Bundan əlavə olaraq meditasiya və üzgüçü ilə məşğul oluram. Bu hobilərimdən biri də rəqsdir. Mən Azərbaycan milli rəqsi ilə 12 yaşından 17 yaşıma qədər orta məktəbdə oxuduğum dönəmdə məşğul olmuşam. Rəqslə məşğul olmaq mənim iş həyatımda belə deyə üzərimə düşən stresi atmağa və daha motivasiyalı bir etməyə kömək edir.